Şirvanda neft quyusunda qaz püskürü. Hadisə axşam saatlarında Şirvan Oil Company Ltd şirkətinin bir sali neft qaz çıxarma məntəqəsində baş verib. Belə ki, 715 sali neft quyusunda su qarışıq qaz fontan vurub. Məlumat daxil olan kimi hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Şirvan yanğından mühafizə hissəsinə məxsus 2 yanğın söndürən maşın və canlı qüvvə cəlb edilib. Qaz fontanının yanğına keçməməsi üçün lazımi tədbirlər görülüb. Proses təxminən 5 saata yaxın müddətdə yüksək səs və qaz püskürməsi ilə davam edib. Təhlükəsizlik tədbirləri nəticəsində əraziyə yaxınlaşmaq qadağan edilib.